Ölkədə əhalinin məşğulluq səviyyəsinin artırılması regionlarda iqtisadiyyatın inkişafı istiqamətində mühüm addımlar atılır. Bu addımlardan biri də asan peşə layihəsidir. Məhz bu layihə çərçivəsində müxtəlif peşələri öyrənmək istəyən şəxslər üçün kurslar və təlimlər keçirilir. Əməkdaşımız Sabir Bilalov Şəki Asan Həyat kompleksində təlimlərin gedişatı ilə yaxından tanış olub. Reportaj izləyək. Şəki Asan Həyat kompleksində Asan Peşə layihəsi çərçivəsində təlimlər tələbata uyğun olaraq 4 sahə üzrə keçirilir. İKT, rəssamlıq, şahmat və bağçılıq. İxtisaslaşmış kadrlar yetişdirmək və bazarda rəqabətliyi artırmaq məqsədi ilə Asan Peşə mərkəzləri zəruri avadanlıqlarla təchiz olunub. Təlim iştirakçılarına regiona xas ipəkçilik, tütünçülük sahələri üzrə biliklər, rəngləmə, boyama, müxtəlif fiqurların hazırlanması öyrədilir, şahmat və kompüter dərsləri keçirilir. Word, Excel, PowerPoint proqramlarını bu kurs sayəsində öyrənmişəm. Müəllimlərin keçdiyi dərsi qane edir. Qane edir, yəni çox gözəl dərs seçirlər. Yəni orta səviyyədə olmağıma baxmayaraq, bura gəldikdən sonra əla səviyyədə öyrənmişəm. Yəni özümə əminəm ki, hansı bir sahə üzrə gedib işləməyi də bacararam. Mənim qardaşım demək olar bir ayda gedirdi, mənim də marağım yarandı və gəldim. Mənim bugün ikinci dərsimdir. Müəllimin verdiyi tapşırıqları sən vaxtında yerinə yetirə bilirsən? Bəli. Kömək olur həmin tapşırıqlar sənə? Bəli, daha yaxşı rəsmi çəkməyi öyrənirəm. Uşaqların dərsdə iştirakı necədir məsələn, sizin qanun edir? Yaxşıdır, yəni həvəslə gəlirlər, yəni ilk qrupda 30-33 nəfər iştirak etsə də növbət qruplarda 50 və ondan daha çox müraciət edən var. Ən çətinlik çəkdiyi mövzular uşaqların hansıları olur? Demək olar Excel proqramında daha çox çətinlik çəkirlər, o bizləri müəyyən qədər işləyə bilirlər. Şəki Asan Həyat kompleksində 2019-cu ilin oktyabr ayında təşkil edilən layihənin ilkin mərhələsində 49 nəfərə həm nəzəri, həm də praktiki təlimlər keçirilib. 3 aylıq kursların müvəffəqiyyətlə başa vuran iştirakçılara sertifikatlar təqdim edildi. Əvvəl gəldiyimdə yəni orta bilirdim, yaxşı bilmirdim. Gəldikdən sonra yüksək dərəcədə öyrəndim. Sertifikatımızı təqdim elədilər. Bu sertifikatın işimdə və həyatımda mənə kömək olacağına inanıram. Hazırda davam eləyən təlimlərdə 131 nəfər iştirak eləyir ki, yaxın zamanlarda modullara uyğun olaraq onların da təlimi uğurla başa vurması nəzərdə tutulmuşdur. Xüsusilə onu vurğulamaq istəyirəm ki, təlimlər tamamilə ödənişsiz əsaslarla həyata keçirilir və heç bir yaş məhdudiyyəti yoxdur. Təlimlərdən daha böyük auditoriyanın yararlanması məqsədi ilə əhali tərəfindən tələbat olan digər sahələr üzrə də kurslar təşkil ediləcək. Sabir Bilalov, Atababa Vəliyev, Xəbərlər.